Biz bir dəfə belə düşündük ki, Teatr Xadimləri İttifaqı, mən də yəni ki, həyatımı sənətdə başlayanda mən məhz Gənc Tamaşalar Teatrında orada uşaq tamaşalarına baxmışam, sonra nağıllar, sonra yeni yetmələr üçün hazırlanan tamaşalar. Bunlar hamısı mənim çox gözəl beynimdə həkk olunub qalıb və təbii ki, uşaqlar üçün tamaşa hazırlamaq nə qədər çətin olduğu, nə qədər maraqlı olduğu və nə qədər şərəfli olduğu haqqında məndə çoxdan düşüncələr var idi və bu düşüncələrimi mən dostlarımla bölüşəndə belə qərara gəldik ki, bir festival keçirdik, Uşaq Tamaşaları Festivalı. Orada dövlət teatrları da iştirak edirdi, uşaqların özləri də iştirak edirdi və uşaq teatrları, yəni ki, ən balaca uşaqlar o teatr dərnəyinə gedirdilər və hazırlaşırdılar, tamaşalar hazırlaşırdılar. Onlar da o festivalda iştirak etdilər. Və o tamaşalardan biri, daha sonra başqa olan tamaşaları məni çox maraqlandırdı, sevindirdi və o teatrla biz yaxından tanışdıq elədik və o teatrın rəhbəri Rəna xanım bizim Teatr Xadimləri İttifaqının çox belə dəyərli bir dostlarından biridir və o teatrın hazırladığı tamaşalar sonralar nəinki bizim festivalda və Azərbaycanın çox-çox qıraqlarda teatr festivallarında iştirak etmişdi. Və mən bu teatrın tamaşalarına baxanda o balaca uşaqların, evladların elənçi kostyumlarda giyinib istər nağıl tamaşaları, istər ciddi, patriotik bir vətənpərvərlik səviyyəsində hazırlanan tamaşalar çox böyük uğurla səhnədə gedirdi və istədiklərini də, düşündüklərini də gözəl təcəssüm edirdilər. Mən bu teatrın hal-hazırda yubileyidir, 15 ili tamam olur. O balaca vaxt deyil, yəni ki, o balaca zaman ölçüsü deyil. O 15 il bu çox ciddi bir ciddi yaşayış, görünüş və ciddi yaşayan bir teatra çevrilmişdir. Mən bu teatra nə arzulayıram? Arzulayıram ki, tükənməsinlər, orada uşaqlar dəyişir, böyüyür, onlar həyata gedirlər, həyata özlərinə yer tuturlar, mövqeyləri olur, gözəl həyat yaşayırlar və onlar ömrü boyu bu teatrı unutmayacaqlar və mən arzulayıram ki, bu balacalar əvəzlərinə gələn yenilər və balacalarımız onlar da həmçin gözəl yaşasınlar. Oyun olsun o teatrın 20, 25, 30, 50 və s. yaşı olsun. Və bu işdə Rəna xanıma böyük səbir və uğurlar arzulayıram, tükənməsin. Həmişə o təbəssüm ki onun üzündə, gözlərində bizə baxanda təcəssüm olur. Arzu edirəm ki, o təbəssüm həmişə yaşasın. Onun problemi olmasın və problemi olsa da eləsi olsun ki, biz ona həm kömək edə bilək, həm də özü də onu dəf edə bilsin. Uğurlar sizə, Çiçəyim Teatrı. Uğurlar sizə, Rəna xanım. Uğurlar bütün balalar. Hamımıza böyük uğurlar. Mən Çiçəyim Uşaq Teatrının 15 yaş olması münasibətilə onun rəhbərliyindən tutmuş bütün ən kiçik iştirakçısına qədər hamısını səmimi qəlbdən təbrik edirəm və doğrudan da onlara uğurlar arzu eləmək artıq gecdir, çünki onlar artıq uğurları qazanıblar. Həm ölkəmizin daxilindəki olan müxtəlif tədbirlərdən, eyni zamanda da bizim dövlətimizi xarici ölkələrdə təbliğ etmək üçün verdikləri konsertlər, çıxışlar artıq onların böyük uğurlarıdır. Və mən bu teatra, bu teatrın kollektivinə bundan da böyük uğurlar və bundan da gözəl işlər arzu edirəm. Mənim Çiçəyim Uşaq Teatrından əlaqələrim, yəni bizim şirkətin, Arklobal Production şirkətinin Çiçəyim Uşaq Teatrından olan münasibətimiz hələ uzun müddət bundan əvvəl Heydər Əliyev Fondunun təşkil etdiyi
yeni il tədbirlərlə başlamışdı. Ondan sonra da bizim şirkətin Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə çəkdiyimiz Onun Ürəyi nağıl musical filmində Şəhim Uşaq Teatrının kollektivinin çox fəal iştirak elədiyi, onun rəhbərliyini Rəna xanımın yəni bu işdə çox bizə böyük dəstək verdiyini heç vaxt yadımızdan çıxarda bilmərik. Buna görə də çox minnətdarıq, çox təşəkkür edirik və mən inanıram, mən əminəm ki, bu teatrı hələ çox böyük uğurlar gözləyir. Təbrik edirəm sizi. Elci xanım, biz başlayırıq. Mən danışmaq istəyirəm Çiçəyim teatrından. Çiçəyim teatr mənim üçün o qədər doğmadır, o qədər əzizdir. Ona görə ki, biz bu teatrdan işləmişik, dəfələrlə işləmişik. Bu teatr yaradanandan, yəni mən onları tanıyıram və mənim o qədər xoşuma gəlir ki, onlar çox gözəl işləyirlər. Onlar, bilirsiniz, cizgi filmlərinə baxanda biz görürük ki, ayıdır, heyvanlardır, hamısı canlanır və hamıya xoş gəlir. Amma cansız predmetlər canlananda adama bir təhər gəlir ki, bu nə tər şeydir. Bax, bunları da Çiçəyim teatrı, sağ olsun Rəna xanım, bunları da elə gözəl eləyirlər, fırçanı canlandıranda, nə bilim, sabun. Adam heyran olur. Heyran olur ki, bax, belə şeylər eləmək olar. Bəli, eləmək olar. Və bilirsiniz, mən heyran oldum. Haçan. Haçansa biz Novruz bayramını eləyirdik. Bir də gördüm, paxlava, şəkər bura, canlandı, şamdı, nə bilim, səmənidir. Elə gözəl, elə gözəl alındı ki, mən bunu hər yanda danışmışam. Sağ olsun Rəna xanım ki, bax, uşaqlara o uşaqlıq dövrünü verir. Uşaqlar özlərini öz yerində hesab eləyirlər və böyüdükcə bəlkə də kimisə gedir aktor olur, kimisə aktor olmasa da, amma o uşaq hissiyyətlərini keçirdir. Yəni, o uşaqlıqda bunu görüb. Mən çox şadam ki, onların ad günləri qeyd olunur. Allah boya başa çatsın, bunlar illərlə, çox-çox illərlə işləsinlər, dinməsinlər. Ona görə ki, bizim balaca uşaqlara, bizim gələcək nəslimizə belə bir teatr lazımdır. Təbrik edirəm sizi, sağ olun, var olun. Rəna xanım, siz böyük bir iş görürsünüz, çox sağ olun. Театр моей дорогой Рены Ханум, Чичаим, я знаю очень-очень долго. Ну, как долго? С момента основания, с момента его истоков. Я помню даже первое выступление сына Рены Ханум, очаровательного малыша лет 6-7, тогда ему было. Мальчик был очень талантливый, очень обаятельный, очень раскрепощенный, общительный. Он вел очень много концертов, вплоть до правительственных концертов даже. Очень интересный состав был тогда. Я время от времени слежу за спектаклями театра Чичаим. Я считаю, это не просто подвиг со стороны Рены Ханум, это очень важное, я бы сказала, социальное, культурное деяние. Приучать детей с детства к театральному искусству, особенно в наше время, это большой героизм. У Рены Ханум дети с детства знают и понимают, что такое репетиция, что такое дисциплина, что такое образ, костюм, общение. Не знаю, в будущем будут ли они актерами или нет, но то, что это
приобщении к большому культурному пласту, особенно к театральному искусству, вот с этой точки зрения моя благодарность, как человеку, который всю свою жизнь посвятил театру, моя благодарность Рене Ханум безгранична. Я желаю успеха ее театру, чтобы энтузиазм ее не иссякал и по-прежнему давал такие прекрасные результаты, такой великолепный успех, какой мы видим сегодня. Хочется пожелать, чтобы количество участников этого театра увеличивалось, количество спектаклей, премьер и, главное, количество людей, которые помогают этому театру и материально, и, будем говорить так, на уровне, ну, общественных связей. Хотелось бы, чтобы это явление получило более широкую огласку.